Əziz izləyicilər, Əsma-i Hüsna silsiləmizdə 11-ci uca ismə, Əl-Mütəkəbbir isminə nəzər salırıq. Əl-Mütəkəbbir nə deməkdir? Bu, əzəmət sahibi, böyüklüyü tək özünə məxsus olan, uca və bütün məxluqatın üzərində olan deməkdir. Təkəbbür insanlar üçün qəbul edilməz bir qüsurdur. Lakin Allah Taala üçün Əl-Mütəkəbbir olmaq, onun zatının kamilliyini və əzəmətini ifadə edən vacib bir sifətdir. Onun böyüklüyü və üstünlüyü sonsuzdur. Bu isim Allahın ucalığını dərk etməyin və ona qarşı təvazökar olmağın vacibliyini vurğulayır. Çünki əzəmət yalnız Allaha məxsusdur. Bəs ya mütəkəbbir zikri nə üçün və nə qədər çəkilməlidir? Ya mütəkəbbir zikri əsasən düşmənlərin və rəqiblərin şərrindən qorunmaq, hörmət və etibar qazanmaq və məqsədlərə çatmaqda maneələri aşmaq üçün çəkilir. Bu zikri 662 dəfə və ya gündə 100 dəfə zikr etmək sahibinə insanlar arasında ucalıq, hörmət və qüdrət bəxşidir. Gəlin, ya mütəkəbbir deyərək yalnız uca Rəbbimizin əzəmətini təsdiqləyək. Allahım, Əl-Mütəkəbbir adının əzəməti xatirinə bizi pisliklərdən qoru, qəlbimizdən kibir və təkəbbürü sil və bizi sənin hüzurunda təvazökar et. Əsma-i Hüsna silsiləmizdə 12-ci uca ismə, Əl-Xaliq isminə nəzər salırıq. Əl-Xaliq nə deməkdir? Bu, yaradan, yoxdan var edən, hər şeyi bir ölçü ilə proqramlaşdıraraq yaradan deməkdir. Allah Taala Əl-Xaliqdir. Yəni o, maddəsi və nümunəsi olmadan hər şeyi müəyyən bir ölçü və nizamla yaradıb. Kainatdakı hər şey, kiçik bir atomdan tutmuş, nəhəng qalaktikalara qədər onun yaradıcılığının şahididir. Bu isim Allahın sonsuz qüdrətini və hikmətini dərk etməyə kömək edir. O, hər şeyi qüsursuz və mükəmməl şəkildə yaradıb. Bəs ya Xaliq zikri nə üçün və nə qədər çəkilməlidir? Ya Xaliq zikri əsasən işlərə bərəkət qatmaq, yeni bir məqsədə başlayarkən uğur qazanmaq, düşünmə qabiliyyətini artırmaq və qəlbdə nurun artması üçün çəkilir. Bu zikri 731 dəfə və ya hər gün müəyyən bir sayda zikr etmək insanı müşküllərdən qurtarır və zehni açıqlıq bəxş edir. Gəlin, ya Xaliq deyərək bizə həyat bəxş edən uca yaradanın qüdrətini təsdiqləyək. Allahım, Əl-Xaliq adının hikməti xatirinə bizə xeyirli yollar aç, işlərimizi bərəkətli et və bizi sənin yaratdıqların üzərində düşünən bəndələrdən et. Əsma-i Hüsna silsiləmizdə 13-cü uca ismə, Əl-Bari isminə nəzər salırıq. Əl-Bari nə deməkdir? Bu, yoxdan var edən, hər şeyi bir-biri ilə uyğunluq içində yaxşılaşdıran və yaradılışına nümunə gətirmədən həyata keçirən deməkdir. Əl-Xaliq planlayıb ölçür, Əl-Bari isə bu planı həyata keçirir və yaradılanları fərqli, qüsursuz şəkildə formalaşdırır. O, hər bir canlını müstəqil şəkildə, fərqli xüsusiyyətlərlə yaradıb. O, maddəni yaradır. Bu isim Allahın yaradıcılığındakı qüsursuzluğun və bənzərsizliyin şahididir. Hər şeyi tərtəmiz və qüsursuz bir şəkildə yaradan odur. Bəs ya Bari zikri nə üçün və nə qədər çəkilməlidir? Ya Bari zikri əsasən xəstəliklərdən şəfa tapmaq, bədəndəki çatışmazlıqların aradan qalxması, səhv və qüsurlardan qorunmaq və hər bir işdə müvəffəqiyyət qazanmaq üçün çəkilir. Bu zikri 213 dəfə və ya hər gün müəyyən bir sayda zikr etmək insanı bədən və ruh sağlamlığına qovuşdurur, işlərdə uğur qazandırır. Gəlin, ya Bari deyərək bizi qüsursuz yaradan Rəbbimizə şükür edək. Allahım, Əl-Bari adının qüdrəti xatirinə bədən və ruh sağlamlığımızı qoru, işlərimizi qüsursuz et və bizi sənin yaratdıqlarında heç bir çatışmazlıq görməyən bəndələrindən et. Amin. Əsma-i Hüsna silsiləmizdə 14-cü uca ismə, Əl-Musavvir isminə nəzər salırıq. Əl-Musavvir nə deməkdir? Bu, hər şeyə bir surət, yəni forma verən, onları müəyyən bir şəkildə təsvir edən və hər varlığı fərqli gözəllikdə dizayn edən deməkdir. Əgər Əl-Xaliq ölçüb planlayırsa, Əl-Bari maddələşdirirsə,
Əl-Musavvir isə onlara özünə məxsus rəng, forma və estetik gözəllik verir. Kainatdakı hər bir yaradılanın, bir çiçəyin ləçəyindən tutmuş, insan barmaq izlərinə qədər bənzərsiz olması onun uca sənətidir. Bəs ya Musavvir zikri nə üçün və nə qədər çəkilməlidir? Ya Musavvir zikri əsasən işlərdə müvəffəqiyyət qazanmaq, xəyalların və məqsədlərin gerçəkləşməsi, estetik və mənəvi gözəllik üçün çəkilir. Həmçinin mənəvi qaynaqlarda övlad sahibi olmaq istəyənlərin və ya sənət sahəsində uğur qazanmaq istəyənlərin bu ismi çox zikr etməsi tövsiyə olunur. Bu ismin əbcəd dəyəri 336-dır. Hər gün bu sayda və ya səmimi qəlbdən zikr etmək, insanın həm daxili, həm də xarici dünyasının nizamlanmasına vəsilə olur. Gəlin, ya Musavvir deyərək, Rəbbimizin bizə bəxş etdiyi surətə və yaratdığı gözəlliklərə şükr edək. Allahım, Əl-Musavvir adının hörmətinə surətimizi gözəl yaratdığın kimi, əxlaqımızı və gələcəyimizi də eləcə gözəl və xeyirli et. Amin. Əsma-i Hüsna silsiləmizdə 15-ci uca ismə Əl-Qəffar isminə nəzər salırıq. Əl-Qəffar nə deməkdir? Bu, günahları təkrar-təkrar bağışlayan, qüsurların üzərini örtən və bəndəsini etdiyi xətalara görə rüsvay etməyən deməkdir. Allah Teala Əl-Qəffardır. Yəni o, bəndəsi nə qədər günah etsə də, səmimi bir tövbə ilə ona yönələrsə, həmin günahları bağışlar və onları gizli saxlayar. Bu isim, Allahın sonsuz mərhəmətinin və bəndəsinə verdiyi fürsətin bir nişanəsidir. Bu isim bizə ümid verir. Çünki bilirik ki, xətalarımız nə qədər çox olsa da bağışlayan bir Rəbbimiz var. Eyni zamanda bu ad bizə başqalarının qüsurlarını örtməyi də öyrədir. Bəs, Ya Qəffar zikri nə üçün və nə qədər çəkilməlidir? Ya Qəffar zikri əsasən günahların bağışlanması, nifrət və qəzəbdən qurtulmaq, qəlbin hüzur tapması və rəzil olmaqdan qorunmaq üçün çəkilir. Bu ismin əbcəd dəyəri 1281-dir. Lakin ruhun dincəlməsi və tövbələrin qəbulu üçün hər gün 100 dəfə və ya cümə namazından sonra zikr edilməsi çox fəzilətlidir. Gəlin, Ya Qəffar deyərək, xətalarımızın örtülməsini və Rəbbimizin bizi bağışlamasını diləyək. Allahım, Əl-Qəffar adının hörmətinə günahlarımızı bağışla, qüsurlarımızın üzərini ört və bizi həm bu dünyada, həm də axirətdə rüsvay olmaqdan qoru. Amin ya Rəbbəl aləmin. Əsma-i Hüsna silsiləmizdə 16-cı uca ismə Əl-Qəhhar isminə nəzər salırıq. Əl-Qəhhar nə deməkdir? Bu, hər şeyə qalib gələn, mütləq güc sahibi, qarşısında heç bir qüvvənin dayana bilmədiyi və hər şeyi öz hökmü altında saxlayan deməkdir. Allah Teala Əl-Qəhhardır. Yəni o, zalımları və təkəbbürlüləri öz qüdrəti ilə məğlub edir. Bütün kainatı öz iradəsinə tabe edir. Bu isim bizə xatırladır ki, dünyadakı heç bir güc Allahın gücündən üstün deyil və hər kəs onun hüzurunda acizdir. Möminlər üçün bu isim həm də öz nəfsini ram etmək, daxili qaranlıqlara və pis vərdişlərə qalib gəlmək deməkdir. Bəs, Ya Qəhhar zikri nə üçün və nə qədər çəkilməlidir? Ya Qəhhar zikri əsasən düşmənlərin şərrindən qorunmaq, zalımların zülmünə son qoymaq, nəfsi islah etmək və keçilməz görünən çətinlikləri aşmaq üçün çəkilir. Bu ismin əbcəd dəyəri 306-dır. Hər gün bu sayda zikr edilməsi insanın üzərindəki mənəvi ağırlıqların qalxmasına, düşmənlərə qarşı heybət qazanmağa və qəlbin hüzur tapmasına vəsilə olar. Gəlin, Ya Qəhhar deyərək yalnız uca Rəbbimizin qüdrətinə sığınaq. Allahım, Əl-Qəhhar isminin ucalığı xatirinə bizə nəfsimizə qalib gəlməyi nəsib et. Bizi zalımların şərrindən qoru və haqsızlığa qarşı bizə mənəvi güc bəxş et. Amin. Ya Rabbəl aləmin. Əsma-i Hüsna silsiləmizdə bugün ən səxavətli adlardan birinə Əl-Vəhhab isminə nəzər salırıq. Əl-Vəhhab nə deməkdir? Bu,
heç bir qarşılıq gözləmədən, təmənnasız və sonsuz şəkildə bəxş edən, bəndələrinə nemətlər yağdıran deməkdir. Allah Teala Əl-Vəhhabdır, yəni O biz hələ istəmədən bizə həyatı, nəfəsi və ruzini verəndir. Onun xəzinələri sonsuzdur və O bəndələrinə hədiyyə verməkdən əsla yorulmaz. Bu isim bizə Rəbbimizin nə qədər əl açıq və mərhəmətli olduğunu xatırladır. Bəs Ya Vəhhab zikri nə üçün və nə qədər çəkilməlidir? Ya Vəhhab zikri əsasən bol ruzi, bərəkət, borclardan qurtulmaq və hər cür maddi-mənəvi darlıqdan çıxmaq üçün çəkilir. Çətinlik çəkənlər, işləri tərs gedənlər və ya övlad istəyənlər üçün bu isim çox fəzilətlidir. Bu ismin əbcəd dəyəri 14-dür. Duaların qəbulu üçün xüsusilə səcdə anında və ya namazlardan sonra 14 dəfə yaxud 100 dəfə zikr edilməsi ruzi qapılarının açılmasına vəsilə olar. Gəlin, Ya Vəhhab deyərək Rəbbimizin sonsuz ehsanından bizə də pay ayırmasını diləyək. Allahım, Əl-Vəhhab adının sonsuz səxavəti xatirinə bizə xeyirli və bol ruzilər bəxş et. Ömrümüzü bərəkətli və nemətlərlə dolu eylə. Amin. Ya Rəbbəl Aləmin. Əsma-i Hüsna silsiləmizdə bugün hər kəsin qəlbinə ümid verən uca bir ismə, Ər-Rəzzaq isminə nəzər salırıq. Ər-Rəzzaq nə deməkdir? Bu, yaradılmış hər bir canlının ruzisini verən, ehtiyaclarını qarşılayan və maddi-mənəvi hər növ neməti mütəmadi olaraq bəxş edən deməkdir. Unutmayın ki, ruzi yalnız pul və yemək deyil, aldığımız nəfəs, bədənimizdəki sağlamlıq, qəlbimizdəki hüzur və zehnimizdəki elm də bir ruzidir. Allah Teala Ər-Rəzzaq olaraq heç bir canlını yaddan çıxarmır və hər kəsin ruzisini vaxtında çatdırır. Bəs Ya Rəzzaq zikri nə üçün və nə qədər çəkilməlidir? Ya Rəzzaq zikri əsasən ruzi darlığından qurtulmaq, işlərdə bərəkət qazanmaq, borcların ödənilməsi və gözlənilməz yerlərdən xeyir qapılarının açılması üçün çəkilir. Bu ismin əbcəd dəyəri 308-dir. Maddi sıxıntı yaşayanların və ya işində uğur qazanmaq istəyənlərin hər gün 308 dəfə, xüsusilə də sübh namazından sonra bu ismi zikr etmələri ruzi qapılarının açılmasına böyük bir vəsilədir. Gəlin, Ya Rəzzaq deyərək Rəbbimizin bizə təyin etdiyi ruziyə şükür edək və bərəkət diləyək. Allahım, Ər-Rəzzaq adının xatirinə süfrələrimizə bol bərəkət ver. Bizi heç kəsə möhtac etmə və bizə xeyirli qazanc yolları nəsib eylə. Əsma-i Hüsna silsiləmizdə bugün hər cür bağlı qapıları açan uca bir ismə, Əl-Fəttah isminə nəzər salırıq. Əl-Fəttah nə deməkdir? Bu, hər cür çətinliyi həll edən, maddi və mənəvi qapıları açan, bəndələrinə fəthlər və zəfərlər bəxş edən deməkdir. Allah Teala Əl-Fəttahdır, yəni O, çarəsiz qaldığımız anlarda bizə çıxış yolları göstərir, qəlblərimizi imana açır və elm qapılarını üzümüzə aralayır. O, haqlı ilə haqsızı ayıran mütləq hakimdir. Əgər bir işiniz düyünə düşübsə, bilin ki, o düyünü açacaq tək qüvvə odur. Bəs Ya Fəttah zikri nə üçün və nə qədər çəkilməlidir? Ya Fəttah zikri əsasən bağlı qalan ruzi qapılarının açılması, uğur qazanmaq, sıxıntıdan qurtulmaq və maddi-mənəvi fəthlərə nail olmaq üçün çəkilir. Bu ismin əbcəd dəyəri 489-dur. Xüsusilə işə başlayarkən və ya hər sabah namazından sonra əlləri qəlbə qoyub 489 dəfə zikr etmək qəlbin aydınlanmasına və işlərin asanlaşmasına vəsilə olar. Gəlin, Ya Fəttah deyərək Rəbbimizdən xeyir qapılarını açmasını diləyək. Allahım, Əl-Fəttah adının hörmətinə üzümüzə xeyir və bərəkət qapılarını aç, çətinliklərimizi asanlaşdır və bizə hər iki dünyada zəfərlər nəsib et. Amin, Ya Rəbbəl Aləmin. Əsma-i Hüsna silsiləmizdə bugün hər şeyi bilən uca yaradanın Əl-Alim isminə nəzər salırıq. Əl-Alim nə deməkdir? Bu, hər şeyi ən xırda detalına qədər bilən, elmi hər şeyi əhatə edən, keçmişi, indini və gələcəyi eyni anda görən deməkdir.
Allah Teala Əl-Alimdir. Yəni o, qəlblərin dərinliyində gizlənən sirləri, gecənin qaranlığında tərpənən qarışqanı, ağaclardan düşən hər bir yarpağı bilir. Onun elmi üçün gizli bir şey yoxdur. O həm görünəni, həm də görünməyən qeyb aləmini mükəmməl biləndir. Bu isim bizə xatırladır ki, tək qaldığımızda belə əsla yalnız deyilik. Rəbbimiz hər anımızdan xəbərdardır. Bu dərk insanı həm məsuliyyətli olmağa, həm də Rəbbinə güvənməyə sövq edir. Bəs ya alim zikri nə üçün və nə qədər çəkilməlidir? Ya alim zikri əsasən elm və hikmət qazanmaq, zehin açıqlığı, yaddaşın güclənməsi və doğru qərarlar vermək üçün çəkilir. Bu ismin əbcəd dəyəri 150-dir. Xüsusilə ələbələr və elm öyrənənlər üçün hər gün 150 dəfə zikr edilməsi qavrama qabiliyyətini artırır və mənəvi qapıları açır. Gəlin ya alim deyərək Rəbbimizdən bizə faydalı elmlər bəxş etməsini diləyək. Allahım, Əl-Alim adının hörmətinə bizə faydalı elm bəxş et. Qəlbimizi cəhalətdən qoru və bizə haqqı nahaqdan ayırmağı nəsib eylə. Amin. Ya Rəbbəl Aləmin. Növbəti videoda görüşənədək.